Mayın 18-dən Azərbaycanda daha bir vaksinin Rusiya istehsalı olan Sputnik V peyvəndinin tətbiqinə başlanılacaq. Sputnik V peyvəndi ilə vaksinasiya Azərbaycanda COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq aparılacaq. Bu, vətəndaşlarımızın seçim imkanlarını daha da artıracaq. Həmin vaksinin istifadəsinə Bakı Sağlamlıq Mərkəzində başlanılır. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna biləcək. Qeyd edim ki, Sputnik V vaksinini artıq dünyanın 65 ölkəsi tanıyıb. Bir müddət əvvəl Vaxzevriyə peyvəndindən istifadəyə başlanması barədə məlumat vermişdik. Vətəndaşlarımız bilməlidirlər ki, müxtəlif ölkələrdə istehsal olunan vaksinlərin ölkəyə gətirilməsinin əsas məqsədi vətəndaşlarımızın seçim imkanlarını artırmaqla yanaşı, peyvəndlənərək xəstəlik keçirmədən orqanizmdə anticisimlərin yaranmasını təmin etməkdir. Belə olan halda insan həmin virusa yoluxarsa xəstəliyi daha yüngül formada keçirəcək. Qeyd edək ki, Sputnik V vaksininin ilkin partiyası olan 40 min doza peyvənd Azərbaycana mayın 2-sində gətirilib.